Yayımın baş sponsoru Bizon. Xüsusi sponsorlar Qardaşlar Mebel, Master Tools. Sponsorlar Slim Bike kapsulları, Mangal Üstü Restoranı, Preline Baby Uşaq Bezləri. Bizon by Diamond. Asil premium. Keşfet. Seni zamanında görüp gözlerim. Bəxtimin ulduzu unutmam seni. Donub ürəyimdə qalıb sözlerim. Dillə sevgilim. Al elinə bir çiçək. Qır onu da çeyləçək. Yolla sevir, sevmir, sevir, sevmir, sevməsən. Tekrar et bir al elinə bir çiçək. Çeyle çey, yoklar sevir, sevmir, sevir, sevmir, sevmesen. Tekrar et bir de. Mən bir şey sevmedim. İşlerim bu kadar belə basa-bas olan vaxtında. Mənim dedenin içerisinde neler getirdi? Ne bileyim, dedem dedi ki, o Nicatın kulağından tut bəri getir. Sənlə nəsə işi var? Kulağına tut getirdin, yani doğuşan balası da öldü, ha? Yani deyim size. Bir de ki dedenin sözü var zəngəlsin maddesində, səni dəqiqədən dəqiqə göndərim həmsin. Ooo, sən de o qaynanadan yarmayan gəlinlər kimi bəsi deyindin lan ata. Ooo, git içəri, git görür. Sözü var üzümə desin də. Deyəcək dana git içəri. Məl gözlə. Kes. Bu o diyor axı. Bu, ha bu boş boş. Salam aleyküm. Oy, aleyküm salam. Pay, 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 pay. Atan yüreği, atan yüreği. Hoş geldin sen. Hoş gördük. Babala, sen de gelip çıkarsanmış buralara. Seni inandırım, seherden bunu koymağa yer axtarıram. Bilmirəm hara koyayım. Öyle, böyle bak, yüreğimden keçdi. Hala bak, bunu verim sən. Nətər, yıxılmışdı. Dədə Döra, dədə Döra, bankomat deyib, bankomat. Düzdür, arada dədə bala aramız deyəndə kartın bloka düşür. Bankomatdan pul çıxardanmıram. Amma min bərəkət, min bərəkət, min bərəkət. Verirəm, götür qoy cibinə dana. Nə, danışırsan da. Dədə, bu bankomatın ümidinə qalsaydım, çoxdandan bank qapılarında əlimdə arayışla kredit çıxardırdım. Dədən ölməyib ha. Səni verinə şükür ha dədə. Nədir, nədir? Yıxılmışdım mən. Dağıtdı söhdəyə dükkanı. Pul görən kimi özünü itirir ha. Pul görən kimi özünü itirir. Qızım. Hay can dədə. Ay, sən deyən dinlə dədən qurban olsun. Sən o Nicatla bizi təhlikdə bırax. Mənim onunla bir söhbətim var. Sən getdi o permalit var ya, görsən yazılır onu. Hə. Ged ona bir bax gör nə qəşəng orada kraska istehsal olunur. Yaxşı dədə. Hə. Getməmişdən qabaq bir dənə mənə bir stəkan su denən gətirsinlər. Silim və kimi içim. Az evimi yıxarsan sən dərman niyə içirsən? Dədə, dərman döyür ha bu. Hə, mən nədə o firma görüm bir onu. Dədə, bunu içirəm. Həm cavanlaşıram, həm dərimi gözəlləşdirirəm, həm də gün ərzində gümrah qalıram. Sən elə beləsi ilə bir yerdə yaşayanda elə belə şeylər işməli səndən, ki elə gümrah qalasan, pozitiv olasan, hə? Çox üzr istəyirəm, hə? Yeri. Mən bir dənə bu tikanlı söhbətlərinizdən belə qırağa çıram. Sən sözün yaxşı mənasında bu günləri niyə azdırdın ki, mənlə hansı tərzə danışmaq istəyirsən? Nə söhbət edirsən ki, sən qızımdan nə gizli söhbət ola bilər ki? Günəldən sənin gizlində söhbət ola bilər ki? Bir nəfəs al, deyirəm da. Dedin cavabını gözlə da. Bax, çoxdandır demirdim. Dünən axşam oxumuşam.
Belə yerdə Benjamin Franklin... yenə nə oldusa? Nə deyib Benjamin, nə deyib? Gör, nə deyib Benjamin Franklin? Deyib ki, kürəkən ki gəldi qaynatanın yanına, ya söylməlidir, ya döyülməlidir, ya da pul verilməlidir. İndi belə də yanı qoy geçsin də hər ehtimala qarşı qoy geçsin. Bunu kliyə nə yaxşıqsan ya bura? Keş gəl burada, keş gəl otur burada. Bax, sənin orada nə işin var? Dağdasın bir dəqiqə bunlar. Fəiyyatı ilə sən hə. Buyur, əmə eşdirəm. Eşdirməyini eşidirsən, amma əməl eləmirsən. Məsəl üçün? Məsəl üçün deyim. Sənin bu dayın oğlu var, Ələddindir nədir o? Bu nə mövzuydu attınız ortalığa, mənim 50 min pulumu yediniz, yoxa çıxdınız. Yox, burada stop da əmə, baba, sən burada başqa söhbət edirsən. Birincisi, mən hələ ömrümdə kimisə pulunu yeyib qaçmamışam. Çünki mənə evdən o tərbiyəni verməyiblər. Həm də ki, mən ali savadlı adamam, mənə elə şey yaraşmaz. Və səni işə götürmürəm, Wikipediyanı danışırsan mı? O ki, qaldı Ələddin, o da sizin etibarınızdan suyu istifadə edib, o pulunuzu yeyib. Ondan mənim də günahım var. Mənim nə tərəf başım xarəyə bilir. Allah hürəyə görə versin, deyirəm. O şikolatın sizindən bunu tapdın, verdinsə mənə halaldır. Qulaq az, eşitsən. Hələ o saat çox deyil. Eşitirəm. Qulaq az. O Dilşirovski yanında əl meymunu gəzdirdik. Bütün günü böyründə o başa başa gəzdirirdin. İndi sən bilmirsən Ələddin hardadır. Yox. Tam nə dəyək bilmirsən? Eyb yox. Sözü bilirəm, amma tam bilmirəm. Eyb yoxdur. Eyb yoxdur. Ma ver onu. Bilmirsən ki? Deyirəm tezi də bunu. Gecikdir. Bilmirsən ki? Onda o 50 mini sən tapıb, gətirib qoyasın, baba, stolun üstünə. 50 mini söhbət bağlanır da. Bəli. Deyirəm bunu verək, başım. Başım bağlı. Bir dəqiqədən, bir dəqiqədən, evakuatora maşını yüksürsən, mənə nəyə yüksürsən, buradan bura. 50 minə var, elə bu 40 kəpi pırız diliyor. Məndə 50 min var. Mənə nə dəxli var? Dayın oğlu səndir. Sən gətirib mənlə tanış eləməmsən. Pulu qoy, əsit olmuşsun. Şələddin, yaxşı. Səni var, ben dünyanın harasında olursan olayım. Mən səni tapaza verir, xeyri yox deyil. Rəyimdə qal, deyə yalan. Yiyərsən. Yeri, va belə. Bunun bəndə bir dişi yox da bilir. Böyünü böyüdəsən. Allah. Bu nə deyil? Toyun qabanıqdan töksən. Dur, dur, gedə Ələddini tap, götür gəl. Yaxşı. Konfetə də danışır, hər şeyə danışır. Sevir, sevmir, sevməsən, təkrar et bir də. Nə tərsən? Sağ ol. Ot görüm, Sonra da deyirsən ki, Nicad, məni ay Ələddin zibilə salırsan. Bax, yığmırdım da səni, nə yığırdın, nə mesaj atırdın. Bax, yığıb mənə nəyə gətiribsən bura? Kimisi Nicadı deyirəm. Qabaqdan gölmüş deyirəm, qabaqdan gəlmiş deyirəm, əl qol atamıram. İnandırım səni ki, Ələddin. Bu küsədə zatda bu dava zat cərim olmasaydı, səni o ata ki, gəlir uşağını sigari çəkən yerdə tutur, salır təpin altına. Səni bax, elə salardım təpin altına. Parkda, ictimai yerdə çox şey eləmirəm. Amma hərdən ola bilsin, səni nəsə dəydi. Ola bilsin, əlim dəydi. Sənə bir söz deyim, Nicad. Sənə bir söz deyim. Ayıb olsun. Oy, nə qədər təsir edə. Yetdi qatından keçir. Tandı, minarsa, çıx git. Bağışladım sən, git. Otur! Sənin xəbərin var ki, qaynatan mənə deyir. Deyir, əgər o pulu verməsə, pulu səndən lazım. Sənin xəbərin var, hə? O da xətinlə dəyməsin, necə, çox ac göz adamdır. 3-5 manata görə nə dedin, deyir. Hansı 3-5 manata? 3-5 manat dediyin 50 minə yaxın pul deyir. Onun pulu niyə vermirsən? Məsələ üçün dedim, 3-5 manat. Bax, normal danışam, burasına çıxır, vurma ki səni. Niyə vermirsən ağılı bala? Niyə vermirsən ki, müəllim? Verirəm, verirəm, yavaş ki, bir səbirli olsun, səbirli olsun. Bunun ağırlığına bax, bunun ağırı qədər xasiyyətin olardı. Ot görürüm, otur. Otur, qaçarsan sənə. Elə bunun sənə var. Pul cəldi. Onu qoy, o lazım, o mənə lazımdır. O da əsas puludur. Bunu nədə, bu nədə? Sən canını qoy yerdə. Nədə, bu nəyə qoymuşsun? Nəyə də lazımdır, da nəyə lazımdır? Bir dənə pencəyim var da, qızıl dişin oxşuyur, buna bax. Sən zəni, burada orada şəxsi şeylər var, eləmə? Bu nədə, mən deyirəm, bu... Yad yardan gəlir, bu nədə? Qoy onu, qoy onu, qoy. Ay, bağışdı, bağışdı, bağışdı. Bunu, ay Nicad, bunu çöldən tapmışdım küçədən. Bir tayıd da, təmizdir, bax, elə bil, geyinilməyib. O birisi tayında tapsam sənə, bu yayı yola verdim.
Bu axtarıldı şəxsiyyət axtardı ha? Şəxsiyyət axtardı ha? Bəlkə tapdı. Baba bu ya, bunu bəyəndim. Buna baba baba bunu bununla özü qalas. Onu axtarırdım ya. Aa. Sən hardan tapdın onu? Bezmişdim bunda sən onu. Mən görə. Bu yaxşıdır ha. Paloşkalıdır. Bu nədir? Sevişka qabıdır ha bu. Don evdən çıxanda götürdüm ki turlayaram da. Harası bir də. Səndən böyük zibil var. Qoy, sən canın qoy da. İşi burdan alın. Mənim, bunu, mənim günümə güzel. Burdan alın. Bunu da qoy. Buna bax, bunu, bunu rəsmi görüşlərə takıram. Qoy, buna bax, ha, buna bax, ha, buna bax. Bunu, ha, buna bax, ha, buna bax, ha. Burda alabı nəyə təmiz. Telefonu ver bura. Ha? Telefonu ver bura. Kimə sizə vursa? Hə, telefonu ver bura. Onun telefonu da ona bax, ya, buna bax, ya. Kreditdir da. Kreditdir da, kreditdir. Pul, pul ver. Nə? Pul, pul. Pul, üstündən nə qədər pul var, tez elə ver. Cəmaat baxır, tez elə. Evinizə elə, səni döyüb verirlər bura. Almağa gəlsən, nəsə? Tez elə, pul ver bura. Marajını alıb gəlirlər. Tez elə. Cəmaat nə qədər pul var, ver. Bununla qorxuda bilməzsən. Cəl dur, cəl dur. Yavaş, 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 əlim düşmüşdür, yavaş. Bunu aparıb niyə banca qoymuşsan, ha? Adam üstündə buraya pul gəzdirər, ha? Nicat. Dilənmişsən bunu metron qabanına? Nicat, rişxənd eləmə. Dama-dama göl olar. Dama-dama göl. Sənin ancaq dama-dama dediyin özünə bir dənə dama-dama şalvar alarsan. Dama-dama göl. Bunlar yoxdur. Sonra tez elə satıb veririk. Nicat, sənə bir söz deyim. Mənim beynim var, ha? Sən o mənim beynimdən tapın. Oho. Mənim beynim var. Köstü mənim arxada ayağım, yerim yiyem yoxdur deyə. Bu baş qalıb ortalıqda. Canım üçün deyə, mənə bir az da arxa yer tapılmasa, bu baş, bu beyin qıcqıracaq yayın ortasında. Qıcqıracaq? Bəli. Sənin bu beyninin içindəki nədir? Bu qarpızdır, cümurub bunu qıcqırsın. Bəli, bəli. Qarpızdır bu. Elə bir şeydir. İndi danış görəm, o nə ideyadır? Ay Steve Jobs, ay Bill Gates. Danış görək, ay alim. Danış görək, danış görək. Ev tikmək, ev qurmaq. Ne istəyəm mən? Bildiyin ev tikirib? Böyle, böyle. Bak. Torpağı aldıq su qiymətinə. Materialları yaxın qardaşlar var, su qiymətinə alırıq. Evi tikirik su qiymətinə. Digər ki, satırıq qızıl qiymətinə. Elə bil ki, 1-ə 5 qazanırıq da divaynor. 5 qoyuruq 15 götürürük, 15 qoyuruq 55 götürürük, 55 qoyuruq 85 götürürük. Sağ olun. Yəni, sən yerə pul var, elə rətdir. Mən demirəm, gir internetdə, bak bunu hamı deyir. Məsələn, sən cəmat 30 minə ev tikir, 130 minə satır ev, içində hovuzu falan. İnandın, inansan mənə. Sən belə inanmıyorsan, gəl dalımıza sənə bir yer göstərəcəm, gəl dalımıza. Cəmat qaracı zadaş, gəl, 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 eşitdilər, eşitdilər. Biznesimi eşitdilər, gəl dalımıza, gəl, gəl. Səni sevmir, sevməsəm, təkrar et bir də. Alo, qardaşdan bəbir. Ha, müdür? İşdəyəm, işdə. Daha çoxdan gəlmişəm elə. Nədər? Ha, kameradan baxırsın bir dəqiqə. Çoxdan dəndə ki, biraz var gəlmişəm də. Elə indirilmişəm. Oldu, təşəkkür edəm. Oldu. Yaxşı. Biz bir abur olduq ya, bir dənə bu qalmışdı. Bu da pərdən götürdü. Nə olub, e? Cızrama gəldi. Ay, təngi nəfəssən, nə olub? Ma bax, deyirəm bəlkə şuluq iş dalıca getmişdin. Mən sayıqdım ki, gəlləmiş yerinə. Ona görə qaça-qaça gəlib, təngi nəfəs olubsan, hıy? Hə, yox, tökülmüşdür, hə. İlişib qalmışam propkalarda, müdür də bilmir, da heç inanılır, üzr istəyəmədim, ha, biraz danladı məni. Heç baba, mən gezikən də öldüm, mən niyə belə oldu? Ma baxıq, bu maşinik nəslinizin maşinik nümayəndəsi ilə danışdın mı? Mən elə danışdım ki, elə bizim nəslin olaraq, hamısı maşinikdir. Bu? Bu, bu. Budur? Ma deyirdin ki, nəslimizdə bir dənə ortalığa çıxası adam varsa, o da Ələddindir. Həmin o üzə çıxası Ələddinin çıxdı üz qarası. Maşinik çıxdı.
İndi elə deyil də, bizim nəsildə ali savadlar var, ziyalılar var. Balaca əmim şairdir, ortancı əmim yazısıdır, böyük əmim rayonda poeziya evinin direktorudur. Bu? Hə. Bayatı deyir, şehir deyir, normaldır, bu notabinlə normaldır. Bu nə deyək sizin nəsliniz qonuf bəd ədəbiyyata? Başqa bir sahədə işləyəniniz yoxdur. İndi elə deyərsən də, toyumuzda qohum ərbalarının ağzını alıb bizim qohumlara bağırırlar ki, bu necə toydur, bu necə toydur. Yadına deyil, elə bir bizim toy aşıq pəri məclisiydi. Biri şehir deyirdi, biri nə bilim qoşma deyirdi, biri nə bilim bayat deyirdi. Atam başlanğıçda toyun açılışında buz şehrindən başladı, yandadır. İndi belə deyərsən də. Yaman iş görürsünüz, yaman iş görürsünüz. İndi belə deyərsən, indi belə deyərsən. Sən canı qutarıyım. Ma baxıyık. Ətən, sualıma cavab verdi, ona ürəyimin şirəsi çəkildi. Nə oldu bu tərifli nəslinin nümayəndəsi bu Ələddinlə danışdın mı? Danışmağını danışdım, sadəcə onun, nə bilim, elədiyi təklif ağla batmadı. Nə deyir, ə? Deyir, ölmə, eşşəyimi ölmə, eləmi? Eşşəyim nə deyir sənə? Bu da keçən vəşdə öyrək, indi planşetdir. Götürmüşəm, başım sıxmırdan insanam da, deyirsən ki, eşşək nə bilir Zəfərən nədir? Sən mənim ümumiyyətli eşşəklə bir tərəzi niyə qoyursan? Sənin ümumiyyətli bu eşşəyə bağlayın nədir? O məhz atmadı. Bu bir, şimdisən ki, deyir, nə bilim, torpaq alaq, ev dikə, ev sataq, baba elə bu pırlamaqda çıxar, nə bilim, danışır da, yələtdir də. Yaxşıda sən də bir tərəbə gəl, daydın kameradan baxır, indi pisazdan deyəcək, ağzını sağa deyəcək. Gəl, keç tərəbə. Deyirəm, bax, bu mağazada olan bütün bu teyxa mebelləri, hamısını bu qardaşlar mebelin fabrikədə hazırlayırlar, eləmi? Yox, elə bilirdin sən, mən də elə bilirdim. Bu böyrdə broler var, toyuq broleri, ora hazırlayır. Bizə göndərilər, biz də burada hazır satırıq. Sənin inandırın bu beynini quşa qoysam, quş tərsinə çıxarayım. Bəs dana, bu... Ma belə kontujunlu cavablar vermək, mən də bilirəm bu qardaşdan mebel fabrikində hazırlar. İndi öz aramızda söhbət edirəm, dana, söhbət olsun, söz olsun. Nə gözlə giriş elədin, nə deyirsən bu işə? Mən sadə deyim ki, bu iş çox çörəkli işdir, acırdıq olsun. Bax, deyim sağ, 5 qoyasan, 10 götürəsən, 10 qoyasan, 15 götürəsən, 15 qoyasan, 20 götürəsən, çox çörəkli işdir, giriş bu işə. Bildiyin maklerdir, makler. Həmən xoşdururam, dana belə kişi divjenyalı işləri. Mən də xoşdururam ki, qadın divjenyalı olsun da. Mən bezdim axı gecə saat 2-də işlə. Gözləyim ki, sən yatasın, sonra mən gəlim. Hər şey demək olmur da. Bəsdir. Çöl yemək yeməkdən öl deyəmiz. Bax, mənim dədəmin bir dostu var. Məğrur. Məğrurşun mu? Dədəmin dostu. Qururun qardaşıdır. Məğrur tanıdığı ilə keçdik qürurə. İşlə məşğuldan, ha. Bax, eskavatorunu salır, qazdırır, beton töhtürür, kərpic vurub hördürür, damını vurdurur, patzamok təhvil verir sağa. Ələ baxa. Ələ olar, bir dəfə də hansısa bir modadan danış, moda sərgisindən danış, nə bilim, yeməkdən danış. Bir qadına aid bir söz yoxdur sənin leksikanda. Azıdıq olsun, yəni deyirəm ki, bu iş çörəkli işdir, daha giriş bu işə. Nə yaxsa görək, pişləşir, görək, nə edirik də? Üçün də gözümüzü deyişir, eynəyə mozadı mənə taqam. Yaraşır mı? Bu qədər yaraşır, inanırsan. Deyirəm ki, bir dənə tez axşam üçün deyibə gəlim. Yaxsa işin yoxsa sən get də, danışarıq da. Ma yaraşdığına bugün kəşf eləmişəm. Super, əlasan, əlasan. Gözümdən çıxartmıram ma. Gözlərimi səndən çəkəmirəm, inanırsan. Gəb bunu peşəm. Yaxşı da. Bəri gəb peşəm. Ma bax. Qulaq as. Ma bax, yanağın gətir. Qulaq söz deyirəm də, qulaq söz deyirəm. Ma bax. Git də. Git gəlir, dur, git. Ma bax, elə küs git, yaxşı. Bir yeri çöldü, dana yerə. Bir yeri çöldü. Ölürəm, dana bunun sıfatından yana. Üstündə qayıq varsa, davamda qayıqla gedək. Çox qalıq. Ay, çox qalıq, deyəndə çatdıq da. Bura? Ay, yox, bura od qiymətindədir. Bax, ora. Hara? Baba, ora bax, bax da ki, başım çöndən bax. Yaxın bir qardaş var, onun dədə-babasının torpağıdır. Qabışdığı deyirsən, ha?
indi danışdıqdı da. Sənin o yaxın bildiyin qardaşın dədə babası nədir? Krokodil olub, ördək olub, nədir? Bunlar bu qabıqda yaşasın. Hey, elə demə da. Vaxtında yaşayıblar, indi də biz buraları abadlaşdıracaq. Necə? Abadlaşdıracaq. Of. Ha, bura nədir, ay ələtdin? Ha, bura nədir? Ha, mən sən canım, mənlə mutlaşma ələtdin. Mən əsəbə adamam, sən canım, gəl, çıxa gedək buradan. Mən özüm bu dəqiqə burada yaşılbaş ördək kimi istəyirəm. Elə mən bu dəqiqə qamışdan bir dənə, hansısa bir dənə oftu çıxıb məni vuracaq. Ələtdin, çıxa gedək buradan, xaric eləm. Bu nədir, biz bura cinayət araşdırmağa gəlmişik. Sağında yaşayış yox, solunda yaşayış yox. Bir dənə yaşayan biz yiyək burada, xəbərim var, kimiz yiyək burada? Ay, o yaxşı, da necə? Sakitçilik, huzur, rahatlıq. Ay, bu dövrə milyonerlər tanıyıram ki, şəhərin səs-küyündən beziblər. Rahat yer axtarırlar. Canım üçün deyirəm, həmin milyonerlər gör buranı nətər, qamacaq. Nə qara ya? Qamacaq. Qamacaq? Krosun zona zatdı buranı qamsınlar. Elə danışırsan, ey. Buna da burada bir ünvan yox deyə, mən bura kimə nə deyim, hə? Mən kimə baş salım ki, evimizə qonaq gəlir. Deməli, qardaş, o zibilikdən sağa dön, yol kiyə ayrılır. Deməli, biri asfaltlı, biri torpaq. Sən torpağa çatdın, maşından düş, ata min, gəl. Elə deyim mi? Ay, sən canım, bəhdiyini salma, nəfsini salmadan işimiz başlamamış. Bəs deyil, hər dəfə belə edirsən, isən. Ay, qulaq az. O vaq Axşəhərdə belə idi, yadındadır. İndi Axşəhərdə evlər bizən neçədir? Axşəhər salmaqsan qabıra? Hardasa. Hardasa? Hə, hardasa deyəndə elə burada. Hardasa, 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 hardasa başlamaq istəyirəm də sənə də, hardasa. İnanmırsan, eləmin? Sən özünün anlayışın yoxdur. Mən olmasam sən batırsan. Xəbərim var. Hə, buna bax, qıraqdan baxan deyib sevgili zadır. Hə, buna bax. Kimiz yev dənə burada? Ay, kimdir bizə qıraqdan baxan? Hələ qonşu zat yoxdur burada. Yavaş-yavaş, yavaş-yavaş hamı gəlib keçəcək bura. Qulaq as. Sən canın o qamışın gözəlliyinə bax. İnanırsan məni məndən alır o. Görürsən. Dərindən nəfəs al, dərindən. Hə, dərindən nəfəs alanda küçdə ağzıma torpaq getdi. Tak buranı aldıq. Aha. Məsələn də, aha, bu göllətə qurulacaq biz. Ay, elə danışırsan ki. Bax, aldın dedini, xoşuma gəldin. Üzək yavaş-yavaş sən də istəyirsən. Amma bir şey var ki, sən buranı qurutmağını niyə böyük bir dərd edirsən ki? Yaxın adamlar var, 4-5 zivil maşını deyəcəm gəlsinlər. Hamısı qəşəng gəlirlər, bütün zivilləri doldururlar bura. Qəşəngçər qurudurum. Batdı, batdı. Hayrə, siz istəyirəm, özümə nəsə təsəli tapın, tapamıram. Biz ev almırıq, biz bildiyin zibil alırıq. Vələtdir, biz olsa zibilin içindəyik, zibildən çıxıq zibilə düşək. Deyirsən, nə tər eləyək, mən də variantını deyirəm. Ki olansan, ələtdir, yaxşıdır, qutar da, ələtdir, qutar da, ələtdir. Ağlayım mən. Paistiv ol, qurban olun, paistiv ol. İş görürük, ev tikirik. Ev yıxmırıq, kiminsə evini yıxmırıq, kiminsə balasını ağlar qoyur. Yaxşı, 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 duyğusala bağlanma, yaxşı. İncə damarım bilir də. Deməli, qonaq otağım burası alaram. Yataq otağı, panorama üzü görəm. Bir dənə balkonası görürüm mənim. Bir dənə balkonası. Qulaq əsi, bircə dəfə yağış yaxsa, sənin bu evini sel yoparacaq, xəbərim var. Püstü ki? Nə, püstü. Temboli buranı bəyənmirsən. Hər dəfə yağış yağıb sel aparanda ev bir az da gedəcək. Təsəm elə bir az da, bir az da, bir az da, bir də görəsən 3-4 ilə evin mərkəzdədir. Hırıldama, yeki oğlansan, hə? Burada ev dikmək bizə nədir? Elə bir şey, səhrada kitabxana açırsan. Biz işi qurmamışıq, ucu ziyandayıq. Xəbərim var, yeganə işdir ki, pul qoymaqsan, ucu ziyandasan. Buna gəlməyimiz özü ziyandayıq, xəbərim var. Mən bayaqdan bir sənə nə qədər ağzıqa durmuşam burada. Xəbərim var sənin. Mən sənə söz tapamıram, Eynizad. Yaxşı, gəl, tez. Sənə heç bir işi bəyəndirmirəm. Gəl, gedək danışaraq, gəl. Gəl, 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 danışaq. Buranı istəmirsənsə, buranın o tərəfi də var. Asırmaq istəyirsən? Asırırsan? Gəl. Ə, kələ, nə olub yenə mısmırığın yerlə gedir? Yerlə gedər də, sənə min dəfə demişəm ki, mənə dostlarımın içində fitlə çağırma. Hörmətsiz eləm səni məni. Biz onu xoşdursan. Xoşdurəm, onun nə dəxsi var, o xoşlamayan var ki. Buna bax, hər cürəsini almışam, göy rəngi. Qırmızı rəngi. Kələ, şəkərsizi də var, hamısından almışam. Canım, sağa desin, bu ləq, bu ləq diamond, dana səlin kimi, qara. Və mahyut olusu, sevirəm dana bunu. Bəlkə də göydü, ha. Bax, sonra demək ki, bunu mən sirəm dəmdə. İş dana iç. Çox tatlı.
tatlı deyil. Keyfim biz onu açdı bu heç. İndi biraz da gəzək sən keyfim aç. Biraz düz çətindir, görək də indi nətər olur. Buna bak, buna bak. Biz onu işdi nətər civiyə döndü. Nətər civiyə. Yaxşı gəl. Civiyədir ona civiyə, civiyə. Yaxşı bəs. Düş qabağıma görmə. Ora nə yazılır? Gər. Başdan çıxartlar. Qardaşlar mebel fabriki. Gedə səni səri tanışdırıb, burası özünü adam kimi apar. Yaxşı? Yaxşı. Gəl. Gördüyüm bu hissədə də yumşaq nə qədər divan kreslo var, hamısı üzvləri burada düzənir. Məsəl üçün, bu dəri üzvümüzdür. Bilə. Gəl, gəl, gəl. Bu parça üzvlərimizdir. Yəni, bunlar da müştərilərin istəyinə görə dəyişir. Nə qəşəkdə. Gəl. Bax, gördüyüm bax, bu mebellərdə. Bizim fabrik tərəfindən səhiyyə üçün hazırladığı mebellərdir. İstənilən zövqdə, istənilən dizaynda hazırlayırlar. Gəl. İndi gəl sənə bir dənə, biz möhtəşəm bir şeylə tanışıq. Hə. Deməli, bizim bu smart masalarımız. Bak, görürsən? Hə. Bak, telefonu qoysan bura. Gördün zaten qeymdir. Buuu, yuxarıyik. Mobikin qızı, üstünə qoysan, soydur. Çayı isti-isti qoysan, bak, bir sabından qalıq qoymuşam. Təzən qoysan bunun üstünə. İsti saxlayır. Boşluq olanda kanon-kan qoşursan, baxı qulaqsan. Gördün, bu oyun çatmır, buradan idarə edirsən. Bu nə qəşəkdir, bu nə qəşəkdir. Qaldırmaq istəsə, bir dənə belə edirsən, qaldırırsan. Canım üçün qalxır. Gördün? Belə. Nə qəşəkdir, nə qəşəkdir. Dədənin beynini doldur da, bir dənə cəhizlik yatır bundan. Həmən ondan alacaq. Burada da istənilən ofis mebelləri hazırlanır. İstənilən zövqdə, istənilən rəydə, istənilən dizaynda. Bax, gördüyün bax bu məktəb partalardır, məktəbli stullardır. Hamısı gördüyün bax bu qardaşlar. Mebel fabrikində istehsal olunur. Çox gözəl, çox qəşək. Bunları sənə niyə təqdim edirəm, onu bilmirəm. Amma yenə də gəl də, gəl. Göstər, dana, göstər, görüm arda işləyirsən, göstər. Çox qəşəkdir, çox bəyəndim. Prosto, prosto. Prosta, prosta. Mənim dədəm axıb, mənim cihizlərimi Amerikadan zakaz eləyəkdir. Amerika? Hə. Sən ged o dədənə denən ki, qardaşlar mebel fabriki burdan Amerikaya özləri mebel satır. Onlar özləri burdan alır. Sən hardan alasın? Buna bax, yə. Gördüyüm abim bu yürüş maşınları da bizim fabrika məxsusdur. İstehsal olunan bütün mebellər tam təhlükəsiz olaraq ünvana çatdırılır. Alo? Hə, başı? Az onu hamı soruşur, nə tər arıqlamışam. Deyim, dana. Slim Veki ilə, yəni Slim Vaki, Mediatek şirkətinin məhsuludur. Tərkibində limon turşusu, xrom, yaşıl qəhvə toxumlarının ekstraktı, gaval meyvəsi ekstraktı, zəncəfir köklərinin ekstraktı, Boswellia serrata qətranının ekstraktı, guarana toxumlarının ekstraktı, seylan darçın ağacının qabığının ekstraktı, Slim Vek dərman deyir, bioloji fəallığa malik qıda əlavəsidir. Abajı qətiyyən hormonal deyil, dana. Az pilləri belə əridirik, canım üçün az iştahı da azaldır. Bədə, xolosterinin miqdarının yüksək olması damarlarda ərpin yaranmasına səbəb olur. İnsult, infarkt kimi problemlər törədə bilər. Bu slimlik orqanizmi cavanlaşdırır, immunitetin zəifləməsinə
imkan vermir. Sal nömrə deyirəm, yaz. 010-390-60-90. Antika signorent dekorativ boyaları. Əmi, işi qurmuşsan ha, nə məsələdir? Hə, təzə mağazını açmışıq, təbdə, boya satırıq, boya. Daxili və xarici səhətlər üçündür. İstənilən dizaynda teksturanı əldə etmək olur. Sağlamlığa da ki, heç bir ziyanı yoxdur. Özdə rəsmi distributörü bizim, Master Tos mağazası. Bizim boyalar İtalyanın premium boyalarıdır. Ha, çökən, istəyirsən, sənə bax, permanent boyaları da verim. Hə, o yaxşı edirsən, o qalsın mənim cəhəndəmə keyfimətə. Mən işi qutarmışam da, sən de işi qutarmdan sonra. Bax, sizə qonaqlıq söz vermişdim. Bax, bu da bu qonaqlıq. Qara, bu mangal üstü restoranında özün pişirirsən, özün yiyirsən. Belə sifarişlə verib gətirə bilərsən, ha. Ay, hələ bu yuxarıdır. Aşağıda rahat kabinetləri, uşaqlar üçün əyləncə zalı. Yəqin ki, o vaxt kimi eləmərsən də, arxada qaçmarsan, hesab verərsən. Mən qonaqlığı söz vermişdim, hesabı deməmişdim. Hə, biraz ürəkli ol, nə yiyin, mən nit hesab. Elə mi? Yiyin, e? Sənə, bəxtin gözüm bundaydı, bax, bunu deyin. Yiyin, yiyin. Yuxsuzluq, yorğunluq, məni bir tərilədi. Nə ol, beynə? Nə, heç nə. Bacımın uşağı bizdə qalıb, uşaq yuxu nədir bilmirik. Bax, ona görə də səni babura çağırmışam ki, səni Periline bezlərindən tanış edin. Deməli, bir paketin içində çoxlu sayda bezlər var. Periline-də uşaqlar üçün bezlərdən əlavə, həm də ki, nəmli safetləri var. Periline uşaq bezləri bütün mağazalarda və apteklərdə satışda var. Pambıq kimi yum-yumşaq Periline bezi mayanı dərhal içinə hovdurur. Bu Periline-la evə də düşünürsən mi? Nə, onu mən yox, sən düşünməlisin. Bir yerdə düşünək. Yavaş yavaş da bir-bir. Bu mən də götürürəm. Səni sevmir, sevməsəm, tək yan et bir də. Dərman verir. Mən sənə bir də söz deyim. Qaratın zəhəm buluşdur. Deyə bura gəlləm. Əla, ikimizin canı süper. Qoy gəlsin. Gəlsin belə pismasın, həm xeyir duamızı versin, həm dişə rahat başlayaq da, baxma. Axsaqqal böyük xeyir duası başda şey. Baba diş qurmuşuq, ha. Baba diş qurmuşuq, ha. Sənin yüzün qaq olsun, mən sənə deyim, ha. Ya, bu işi o işlədən dövdə gəlsin bura xeyir dua verilsin də. Özüm bilmirsən. Nə səni inandırım ki, bax, biz evi dişdik də məsələsin, ha. Yaşayırsan, hər şey ayarla. Kim ki desən ki, məsələn, taksiyə gəlirəm ora, inansan o taksiyə verdiyi pul var, ha. O torbağa görə baxadır. Ay Nizam, min dəfə demişəm, qurban olun, nəs gətirmə işimizə, qoy bir başlayaq da işim. Canım üçün qaynatan gəlir. Qaynatan gəlir, bu həmşək kimi, dur qarşılar, həm qabağına qaçırsan, neynirsən, dur get, dur get. Qabağa qaçır, qabağa qabağa. Biz qaynatan qabağına qaçırsan, küşürəkən əlində öyləyə. Əşü, səni bilmirəm. Deyirəm də. Sənin qaynatan, inan mənə, əsr qabağına qaçırası adamdır. O iş məndə, gözdə gəlir. Gündüz əmi, xoş gəlmişsiniz restoranımıza. Siz al, bura bax, ona bax. Kompozisiya baxın, görün nə gözəldir. Hə, hər şey yaxşıdır, hər şey yaxşıdır. Öz restoranın deyib, başımın altına yastıq qoyma. Hə, mən hələ bu restoranından bir köpük xeyir götürməmişəm. Ancaq elə arenda ödəyirəm. Özlə mənə baxın, indi sənə aşağıda maşını saxlayıram. Parkovşik mənə deyir ki, Əmi deyir, o yanda saxla deyir, müdiriyyət gələcək. Deyirəm, müdiriyyət mənəm, deyirəm, mənlə məzələmək, iki içəri. Gülürək, nəyə gülürsənə? Yox, mən ona tapşırmışam. Mən ona sizin şəkilinizi də öz telefonumun ana ekranında göstərərək ona bildirdim ki, buranın müdiriyyəti odur. İndi o yadından çıxı fikir olub, mən onu ciddi şəkildə nəzarətə götürəcəm, narahat olun. Hə, sən nə danışırsan? Hə, sən özünü nəzarətə götürmək lazımdır. Rəşək, Rəşək, gəlin. Ona bax, o da oturur mələ orda. Gəlin, Rəşək, gəlin. Oya, ona bax, mən də buradayım, ey. Oturmuşsan, ey, rahat. Hanı mənim pulum? Hay? Mən, olar, mən burada ancaq qız atışda baxım da, mən sən işini qarışmam sizə. Sən işini qarışmam. Sən nənə, mənim pulum anı. Gündüzəm, nə deyirsiniz? Buranın qəşəng kavabları var və bilsiniz ki, Koroğlu kavabı adlandı. Haralardan gəlirlər o kavaba? Hə, bir dəqiqə saxla. Hə, mənim ürəyim kavab istəsə, hə, mənim puluma nə el və mən gedəm, haradasa oturam. Ala, bu da mənim pulum. Hə, nə iş? Hə, dəlini çəksən də, pul görən kimi özlərini itirirlər. Hə, sağ deyirəm ki, mənim pulum hanı, bu bildim mənimdir. Hə. Sağ verdiyim pul hanı.
Yox, mən nəyə görə deyirəm kabab yeyək? İndi baxma da bütün gün ayaq üstü olursunuz, ora gedirsiniz, bura gedirsiniz, ayaq üstü yeməklər yeyirsiniz. Biraz kabab yeyib ətə qana gəlmək lazımdır. Çoroğlunun dəlləri o vaxt ağılsız olmayıb. Ağılsız olsaydılar kabaqdan imtina eləyərdilər. Çoroğlu kababisiz nədir? Çək dişinə getsin. Sən inandırım ki, mənim başım çönür. Ay, dolamam səni mənim. Mənim pulum hanı deyirəm. Yemirsiniz da, çünki yemirsiniz. Heç nə. Onda gəl bu söhbəti bağlayaq. Keçəcək pul məsələsinə. Buranı da yığışdırsınlar. Eləmə, çevirmə, çevirmə. Gəl, gəl, gəl yığışdır. Deyən, deyən, deyən. Başa düşdülər. Ay, ayıb da bir danışmısa fişir. Bir deyən, hə, bir deyən ağzım da sulandı. Hədi bişir də, bişir, bişir yeyək də nə qədər. Bişir, bişir. Bişir də burada. Bişir zəndə. Sənə bişirsin, mən də bunu bişirəm. Ha, çevir, çevir, yaxşı çevir. Ha, nə danışırsan öz-özün? Aycan, aycan. Keç mətləbə, keç mətləbə. Keçmişəm da, keçmişəm. Bəh, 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 qoy görüm bala bura. Bəh, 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 Gündüz əmi, ay Gündüz əmi. Bəli, eşidirəm səni. Tak işte o. Elə dedim, əlimdə bu qədər sərmayə olmuşkən, Nicatla belə bir qərara gəldik ki... Dəqiqə saxla, Mərcı. Belə bir qərara gəldim ki, mən tək fərdi olaraq, həmin torpaqda qəşəng bir ev qururuq, tikirik, satırıq, həm sizin borcunuzu qaytarırıq, həm də biraz xeyrimiz olur. Belə bir sıxmasın, Nicat da həmin torpağa baxıb. Dəqiqə, mənim çıxdı. Çıxmısan mənə? Nətər çıxmısan, Nicat? Sənin nətər çıxıb. Mənlə bir yerdə getməyibsən ora. Qaynatan döyü bu sənin. Ay, bu kişini hörmətsiz eləmə də, Nicat. Qurban olun, bu kişini urvatsız eləmə, bu şəxsiyyətli kişidir. Düz deyirdin, ha Nicat? Bak, sən mənə hörmətsiz eləmsən. Mən nə dedim, mən ağzımı açdım mən. Baba, belə baxanda bir söz demədi, amma elə bil ki, mənə qarşı bir hörmətsizlik oldu. Nəsə, Gündüz əmi, əsas olur, mən dediyim biznes planı sənin ağlına batdı. Dərindən düşün, dərindən. Belə sadə deyim ki, bir ağ acıydım. Belə, tam belə qavrayanmurdum. İndi elə bil ki, çatdı beynimə. Dəqiq. Hə, heç çatıb, çatıb beynimə. Burada ət mədə deyədim, burada nəsə olmadır. Çatıb. Onda yeməyini yiyi, şurabağıma getdik. Hə, biraz da tezləşdir, şotu da ver, duraq gedək. Yenə mən burada şot verəcəm. Ay, Gündüz əmi, iş ayrı, açot ayrı, münasibət ayrı, qohumluq ayrı. Bu ayın axır gələndə deyəsən ki, bu qədər ziyan hardandır? Nicat, mən budur sana deyirəm. Bırdan nəsə oyun var. Bax, mən sən, neçəndə dəvədə gəlləmirə şotu mən verirəm burada. Mənə xaşırım, mən qatılım, mən burada özüm üçün oynayıram. Narahat olma, Gündüz əmi. Mən burada tövbələm qızardıram, yeyib, yeməyini... Səninki də elə yemək olsun, yey. Yeməyini Kimizə var, kimizə var, mən bəzi tələflə darıqlam. Yoxla, sevir, sevmir, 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 sevməsəm, təkrar et bir də. Gəl, gəl Gündüz əmi, kes, yavaş ol, yavaş ol. Bura harada, ayağım qırıldı, boynum qırıldı, bu nədə? Bu sənim... Salam. Sən tapdığın torpaq buradır, bura maşın da gəlmirik. O yaxşıdır da Gündüz əmi. Sakitçilik, gözdən qulaqdan uzaq, heç bir qohum qonşu görməyəcək sənin bu dəbdəbəli evini. Başa düşdüm, bu dəqiqə min adamda min dənə nəfs var. Nəfs deyə salmışsan ey mənim küçələrə. Ay, mənə bax, ey, sahib bir söz deyim. Sən anadan olanda bu mamasa şilləni sənin başına vırıb. Dolamısan məni, dolayı da bu məni. Niyə? Nə tər yəni, niyə? Bura maşın gəlmir, bura nədir? Bura yerdir. Dillən də, dillən də, başqa vaxtda dillilər səni. Bir də ki, saat demədim ki, ged o torpağa, oradan mənə bir qonum at, özündə otu taksiyə gəl. Qonum atmanam da öldə, qonum atıram da taksiyə də. Gəlir yerdən sonra mənə zəmin vurur, ağzı gələn deyir. Maşın gələn. Deyir, maşın gəlmir, ey bura. Mən başa salamıram, heç. Mən sizi başa salamıram. Payyatın ana, abi doluyu ver bizi. Abi doluyu ver, balaca boyuna bizi doluyu ver. Hamısın günah səndədir. Səndən sonra da çıxış. Bura bizən aralardan gəlirlər ki, burada şəhər salsınlar, nəsə qursunlar. Elə sən məndən gizlin darışsan, başdan darışdan. Bəyək səhər dediklərini deyirəm. Bura, biz burada ev tikməsək var. Canım üçün kimsə tez tərpənib gəlib burada tikəcək nəsə. Nicat, mən sadə deyim, bu bizi doluyub. Bax, bu sözü mən deyirəm sən, bu bizi dolayıb, burada ev tikmək mümkündür. Niyə mümkündür? Razısan məndən? Niyə mümkündür? Katlavanını qazdın, kubikini töktün, kərpidini töktün, tik da. Qardaş! Bu? Qardaş, salam, bir dən qaçmayın, qaçmayın. Yox, qardaş, tutaq elə, havalı. Sənin üzü üstürəm, sizi bilək turlamışlar burada. Səni mən aradan tanıyacaq. Ooo!
Ya, aa, yadıma düşdünüz. Yadıma düşdü. Necəsiz müəllim? Nə tərsiz? Şükür, əla, əla, gözəl. Müəllim, salam, necəsiz? Nə var, nə yox? Keyfiniz, halınız? Gündüz müəllim. İşlər gedir. Şad oldum, şad oldum, şad oldum. Nə, salam beləşmə. Ha. Nə, sağ ol, çox sağ ol. Hə, yaxşıyam, mən sağ ol, çox sağ ol. Bura bizim torpaqdır da, bilirsiniz yəqin. Yəqin mənə qonşu olursunuz. Harca buralardan alırsınız siz də? Zamanın torpağıdır. Bir dəqiqə, gündüz amca görürəm. Gəl görürəm bura. Bir dəqiqə, yəni. Ha. Ay nədir? Hə. Bura Qiniyyət müəllimin torpaqları deyil. Ay sağ ol. Hə, Qiniyyət müəllimin torpağıdır. Bəli. Danışmışam. Hə. Biz alırıq. Ay yox, hardansa qardaş, mənim. Ağsaqqal. Hə. Sən də məni bağışla. Açıq danış. Sən belə dur bala, görüm bu mənə ağsaqqal dedi. Görüm bu nədir? Hə, hə. Buyur bala. Nədir? Qulağın tutdu. Bəlkə söhbət yox, qardaş. Şəxsidir də, qardaş. Ya şəxsidir dövləsində biz WhatsApp-da danışırıq. Bir dənə tut da, bir dənə tut qulağını. Mən düşmək üçün baba. Olmadı ki. Buyur, buyur əziz, buyur. Milyonerlər, milyonerlər məhəlləsi yoxdur. Milyonerlər. Hə, orada. Orda. Aç qardaş. Orda torpağım var. Orda torpağım var. İndi onu satıram. Biraz da üstünə pul düzüb qoşum. İndi ya kredit götürərəm. Ya indi mən ölümlə, sən ölümlə kimdənsə pul götürərəm, gəlib buranı tikib qaldıracam. Sən o qulağını tutan dediyin yerdə torpağın var. Oranı satıb gəlsən bura. Torpaq döyür, dayı. Orada elə bil ki, sal... Bir dənə tut qulağı. Hədi tut, deyir tut da. Tut canımızı qutaraq da burdan. At. Hə, yəni oranı satırsan, gəlirsən burdan. Oranı satıram, biraz da indi üstünə pul zat düzüm qoşun. Gəlib belə bir ki, buranı alacam, qaldıracam, belə bir şey fikirləşmişəm. Yəni, oranı satırsan, buranı alırsan. Hə, qardaş, yəni, mən sənə bir şey deyim, maraqlanın, maraq eləyin, görün buralarda bir şey tapa bilsəz, alın. O, sizə bir şey deyim, o sarı kostümlu, qırmızı kalustuklu, o aranjıvı köynəkli müəllim var, ha. O müəllimdən bəh yapışın, o sizə nəsə bir ideya verər. Bu nədir? Qoymurlar, qoymurlar. Bax, yenə gedirik. Bax, torpağa gedirik. Yaxşı, alırıq, yaxşı, beyləşirik. Mən sənə bir dənə söz deyim, bu bir sənə şirə verir, razılaşma. Razılaşma. Bax, mən sənə elə bir dedim, mən dedim. Bax, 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 dedim. Qaldı mı ortalıqda, belə qalmışam. Nə şirə verir? Bu qardaş burada yatıb, nədir bu? Qardaş, sən üstünə bir şalvar gəl də. Dağır, yox. Bunu ağır. Çəkir də, çəkir, çəkir. Nə çəkir, yox? Bu da bizim təzə torpağımız. Mərziyə nətərdir? Mən sana demişdim, bu qara oğlana inan. Ax, bacardım. Yenə gecikdik. Öpürəm. Yenə sizin iki bizim ucbatından gecikdik. Qardaş, Mərziyə kimdir qardaşdır? Ailə üzvüdür, qardaşındır. Kimdir, Mərziyə kimdir? Yoldaşım atıram. Hə, hər şeyə bunu soxsa, bir dincəl da, dincəl. Üst baş qalmadı, bu nədir? Hə, mənə bax, bəri bax. Heç olmasa buranın sənədi zadı varmı? Sabah gəlib buranın tükkanından sonra söküb eləməyəcə elər ki. Söküb eləməyəcə elə nədir? Sən nəyə qoyub, nəyə danışsan, ayməyə? İnanırım sənin ki, sən biraz gez gəlsəydin bana. Mən zəng gəlib fövqəldən qarşı eləyəcədim ki, vertolet göndərsinlər. Bura? Hə, bura da, bu maşın gəlir bura. Orada var, orada. Hamısı var. Gələk bir dənə ayrı at alaq da, adama bir dənə at alaq, atdan gələk. Biz buranın tükəndə vertolet göndərsinlər. Belə variantı zadı mən atıram da, indi nə yalan deyim də, yəni evdəkilər qərar verir də. Bəli, normal, normal. Sən də bir kişi, hə? Hə, sağ olasın. Hə, mən danışdım, yoldaşım deyir, al. Deyir, İldırım, bu torpağı əldən vermə də, yəni bunu al. Hə, mən danışmışam, danışmışam. Qurdacaqlar, iki dənə orada dən timsahdır. Nədir, o var, o da indi olsun da, həyətdə timsah olar da. Bəli, bəli. Amerikada zat da, qardaş, Amerika, başını yelləmək, başını yelləmək. Təsdiq edirəm, maraqlı söhbətə təsdiq edirəm. Başını mənə nə yelləyirsən burada? Burada timsah var, hə? Amerikada zat da, görməmsiniz, müəllim, həyətlərdə, varlı həyətlərdə. Bəli, bəli. Timsah olur, cüzo olur, piton ilan olur. Burada ilan var çoxdur, əqrəb də var, amma qabaqda timsah da var deyəsən. Amma olsun da yenə də. Yəni, qardaş, mən buranı alası oldum. Mən gedim, evi satım, gəlləm. Amma xayiş edirəm, xayiş edirəm. Siz ikiniz zəhmət olmasa tərk eləyərsiniz. Amma qardaş, sən üz istəyirəm, sənin burada izin tozunda qalmasın. Olduğu qadasın. Deyə özünüzə yaxşı baxın, görüşərik. Məlim, zəhmət olmasa, deyə özünüzə yaxşı baxın, görüşərik. Sağ olun, görüşərik inşallah. Qardaş, biz sənə torpaq üçün ölmürük.
Sənin xəbərin var ki, burada bir dənə yüngüvarı göl qaçı sənin evin qalacaqsı sel altında. Hara idi o? Azı qardaş gəl yoxa çıxı, gəl üzrə sonra. Sən harada idi? Qardaş, yoxa heç yerə getmir. Lük var, nə var, düşdüm, resk ora çıxdım. Hə, qardaş, sel qalxar, tay da yaxşı. Mən o qədər ağırsız döyürəm, evimi suğurtalayacağım. Sel qalxdı, qardaş, suğurta şirkətindən bir dənə gələn pula bax. Bir dənə gələn pula bax. Müəllim, siz ali savadlı adam oxşuyursunuz. Baş işləyir da, baş işləyir. Dəstəkləyirsiniz. Ona görə də xahiş edirəm, mən gələnə qədər burada görünməyim də. Nərsə qardaş, gedir ya. Oldu, belə dur. Oldu, oldu. Belə dur, belə dur. Özünüzə, müəllim, üzr istəyirəm, evlisiz subay. Ah, bu nə istəyir məndə? Bu il evləndirir, evin balacasıdır. İnşallah bu il evləndirir. Nişanlı. Oldu, oldu. Ona görə demirəm, ona görə demirəm. Evlənmək istəsəniz, istəsəniz, bir dənə xəbər elə mənə. Nədir ki, elə bir ki xəbər elədim, hə? Bir də qulağını tut. Çat, peki, istəmir işləsən. Bu sənin qulağından düşmüşü bir. Siz yaşda bir qəşək xalam var. Hə, aha. Heç nə, profilini atarım, baxarsınız. Danışın, xasiyyətiniz tutar, tutar. Tutmaz da, ha danışıb xasiyyəti tutmayan adamlar o qədər olur ki. Siz onlardan... Biz torpaq almağa gəlmişik, evlənməyə gəlməmişik. Bala, sən nə danışsın? Yürü, yürü, şunu bilmiyorum. Məllim, özünüzə yaxşı baxın. Hələlik, hələlik. Şey, qardaş, siz bıraxın. Bıraq, bıraq. Siz bıraxın. Belə çeşir. Mənim əlimə qalq. Bazda bir şey deyib, beton mıxın oxşu deyib. Belə çeşir. Sən mənə deyib. Lüka düşdü. Sənə lüka düşdü. Get kömək ol. Gəl bəri, gəl bəri. Gündüz əmi, canım üçün deyirəm, siz də mənim bağışlayın. Ən böyük ağırsızlığınızdır ki, razılaşmırsınız. Ən böyük. Mənə baxın, mənə var, mənim sizə borcum var, düzdür. Mən onu haradasa olsa tapıb verəcəm. Amma mən istəyirdim ki, siz bir 150 min, 200 min qabağa düşəsiniz. Adamı yandıran odur. İndi sən mənə bax, sən deyirsən o Luka düşən məndən ağıllıdır. Əlbəttə ağıllıdır. Ağıllıdır ki, gəlir bu gözəl yerdə torpaq alır, ev qurur, şərait düzəldir. Nizad, ay Nizad. Sən nəndir? Fikirli olmayın, mənə bax. Yeşdirəm, hə. Yadındadır o qardaş, tanıdın da onu? Yadına düşdü, hə? O qardaş kofe maşınını bizə satandı, yadındadır. Yadındadır, hə. Sizin dilinizlə desək, mən maşennik olsaydım, o məni allada bilərdi. Allada bilərdi. Mən qaldım ortalıqda, mən qaldım ortalıqda. Bir söz de, bir söz de. Başqa vaxtı danışırsan, de da bir söz de. Mən sənə söz deyim, de. Mən sənə sənur vurmuram, ayıbdır. Bax yəsən. Kimizin canı deyirəm, ağızlıdırdır. Mən demirsən, danış, mən danışdım. Ay, mən səni tanıyandan, sən bir dənə ağzımdan xeyirli söz çıxartmadın da. Bax elə, bax, deydin, nə gəldi? Nə gəldi, deydin? Dedim, danış, mən danışdım. Ay gündüz əmi, bax bu 50 minə verir da torpağı, düzdür. 50 minə alırıq, qəşəngcə tikirik, qururuq həyətini, evini, nə bilim istəsəz içində balaca bir həyətdə baseyn düzəldirik, 150 minə, 200 minə satırıq. Oradan belə pismasın xeyrinizi də götürürsünüz, mən də əlavə olaraq borcumu verirəm sizə. Nə də fikirdir? Baseyn. Hə, baseyn. Hamısı, hamısı. 50 min. Baxın da o ərazilərə də baxın, oralara da baxın, elə bilin ki, orada bizim həyətdir. Yəni 50 mindən bu başa gəlir. Bənə? Hə, dirəşsək 45 minə deyiləmək olaraq, mən bu 50 min samqlavını deyirəm də, hə. Sən qıraq... Mən sizə oynamıram, mən burada öz məhləmdə oynayıram mən burada. Bax, oralara baxın, mən bir dənə telefonla danışım, oralara baxın, həyətə bax, bir dənə... Ora maraqlı, ora bax. Gedək, gedək, baxaq da bolaq, gəl, gedək, baxaq. Mənə aparsan, iyi. Gəl da, sən gətimsən da mənə bura, bu, gəl görək. Alo. Ələdim, məllim. Rolumu nətər oynadım. İnandıra bildin. Canım üçün əla, super. Onda mənim o 50 manatımı at da kartıma. Bir dənə gözlə. Gündüz əmi. Hə? Torpağın yəsdir, deyir, mən torpağı satıram o qardaşa, istəyirlər. Hə, nə satıram? Hə, deyirin, yarım saatda pul kartındadır, narahat olmasın. Deyirəm onda. Deyir. Sür. Gəl görürüm, gəl. Pulu atın indi karta, yaxşı. Pulu atın karta, sən də məndən birazdan əlaqə saxla. Yayımın baş sponsoru Bizon, xüsusi sponsorlar Qardaşlar Mebel, Master Tools, sponsorlar Slim Bike kapsulları, Mangal Üstü Restoranı, Preline Baby Uşaq Bezləri,